Salam dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram və çox maraqlı bir videoda qarşınızdayam. Deməli, bu videoda mən sizlər üçün proqramlaşdırma dilləri ilə bağlı türk dilində və ingiliscə yazılmış kitablar, kitabları və həmçində həmin kitabların olduğu saytları təqdim edəcəm, aşağıda yerləşdirəcəm. Ümumiyyətlə proqramlaşdırma növəsində ilk öncə giriş olan HTML və CSS bölməsindən başlamaq istədim. Hətta bəzən də deyirəm, siçhap bölməsindən də başlayə bilərsiniz, yəni bir problem deyil əslində. Ümumiyyətlə mən belə kitabların yazılmasını, belə kitabları ona görə oxuyuram ki, çünki burada demək olar ki, baxın, uzun zadı yazmır, uzun zadı danışmır. Düzdür? 490 səhifədir. Siz bu kitabı müəyyən bir zamana qoyub o aralıqda bitirə bilərsiniz. Məsələn, bir çox kitablar var ki, mən indiyənə qədər oxumuşam. Həqiqətən, bəzilərindimi onlar bəyənməmişəm. Amma məsələn bu formatda kitabları çox bəyənəm çünki hər şey detallı şəkildə izah edir və onun strukturasından tutmuş düz onun növlərinə qədər hansı ki məsələn HTML siz bildiniz asan dildir bunu bir həftəyə, iki həftəyə də siz öyrənə bilərsiniz. Yəni o qədər böyük bir çətin dil sayılmır, sadəcə bir hissədir. E, əlbəttə ki müəyyən bir aylıq da lazımdır ki siz onları düzgün şəkildə praktikə edəsiniz. Yəni başlayır buradan düz üzü bu tərəfə məsələn sırf olaraq baxın, fikir verin bir də bura. Məsələn paraqraflar necə yazılır, nə bilim aralanda xətt necə qoyulur, underliner necə verilir, eee head başda, title hissələrdə, body hissələrdə onlar necə yazılır. Burada hər şeyi ingiliscə də izah edir. Və bu kitabların olduğu bildimiz bu sayt da var. Proqramlama dilə öyrənlərini paylaşım adıdır və bunları da mən yerləşdirəcəm sizlər üçün. Yükləyəcəm aşağı. Orada rahat şəkildə götürə bilərsiniz. Yəni burada sırf məktəbin sizə müəyyən kitabları yönəltmək ki, siz hansı ki, həmin kitablar vasitəsilə so rahat şəkildə istədiyiniz bir levela çata bilərsiniz